Bəli, kifayət qədər ciddi fəsadlar yaşanıb və bu fəsadların ən çox zərəri də məhz təsərrüfatçılara dəyib. Təəssüflər olsun ki, asan xidmət mərkəzlərinin təsis edilmədiyi regionlardakı əhaliyə xidmətlərin çatdırılması üçün müasir texnoloji avadanlıqlarla təchiz edilən iri həcmli xüsusi avtobuslar səyyar formada fəaliyyətlərini davam etdirirlər. Biləsuvarda iyul ayının 1-dən 27-sinə də 2500-ə nəfərə yaxın bölgə sakini göstərilən xidmətlərdən yararlana bilib. Biləsuvar və ətraf rayonların sakinləri iyulun 1-dən asan xidmət tərəfindən təqdim olunan 10-a yaxın xidmətdən istifadə edirlər. Bu günədək asan xidmətə daha çox notariat fəaliyyəti, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumvətənlaşlıq pasportlarının alınması və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi ilə bağlı müraciət ediblər. Bu günə qədər 2200-dən artıq vətəndaş müraciəti olmuşdur. Gün ərzində 100-dən artıq vətəndaşlar xidmət üçün bizə müraciət edir. Pandemiya dövrünü nəzərə alaraq tibbi, gigiyenik qaydalara riayət etməyə nəzarət edirik. Hər bir vətəndaş xidmətə yaxınlaşmaq istəyən vətəndaşların müvafiq hərarət ölçən aparatla onların hərarəti ölçülərək xidmətə yönləndirilir. Qeyd edək ki, ümumvətəndaşlıq pasportlarının verilməsi və dəyişdirilməsi xidməti 10 gün ərzində 5 iş günü və 1 iş günü müddətində, şəxsiyyət vəsiqələri isə 10 gün ərzində 3 iş günü və 1 iş günü ərzində təmin olunur. Eləcə də notariat xidməti tərəfindən göstərilən surət təsdiqi, etibarnamələrin təsdiqi və verilməsi dərhal yerinə yetirilir. Öz razılığımla etibarnama verildim. Sağ olsunlar, tez yola saldılar. Heç əziyyət olmadı. Sağ olsun, Hasan xidməti gəlib ayağımıza 5 dəqiqə irahlayır, verir. Gəlmişdim, torpağımı alqı-satqı eləmədə, kiməsə satıram. İşim düzəldir, laf yaxşı, gözəl qulluğumuzda dururlar. Səhər-səhər olmuşam burada, adamları gətirmişəm, o lazım adamları. Onlar qol çəkəcəklər, çıxıb gedəcək. Cəlilabad rayonunun Alar kəndindən yollaşmış şəxsiyyət vəsiqəsinin vaxtı bitmişdi. 10 gün bundan qabaq müraciət elədim. İndi bugün gəldi, götürdük. Hər şey yaxşıdır, xidmətdən çox razıyam. Biləsuvar və ətraf qonşu rayonların sakinləri asan xidmətin səyyar avtobusunun xidmətlərindən iyul ayının 30-nədək yararlana biləcəklər. Əyyub Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.